3-2-1 getdi. Amma salam dostlar, mən Ali Qazım, gördünüz ki, Hitman Absolution'un Hitman Absolution'un qalınmış yerdən davam edirik. Deməli belə dostlar, kəsən bölüm yazıda qalmışdısa, girmişdik, bura giriş eləmişdik. İndi isə, görünüşə görə bu Hitmanın qızı gizlətdiyi yeri, Hitmanın necə deyim, əmir verənləri tapıblar. Ona görə də biz təcili olaraq bura gəldik və qızı xilas eləməliyik və indi liflə kimsə qalxmalıdır yuxarı. Biz də təz qızı bir yerdə gizlədək. Deməli belə, bu qızı qaçırdacaqlar. Qaçırdacaqlar, ehtimal kimi də eləyəcəklər. Amma sonra biz yenidən qızı xilas eləyəcək ki, daha da pisləşməsin hər şey. Deməli belə dostlar, indi gördüyünüz kimi sol tərəfdə pərdəli bir yer var. Aha, və belə açıldı. Açıldı qızım. Yerə qoymaq olsan da plan işimdir. Amma heyib ki, onu deməli belə gəldik, qızı qoyaq yerinə. Aha, insanlar oradalar. Qapıların getməsini gözləyək. Aha, əla. Nədir, burada sığortaları topdular, 4-dən sığorta var. Əla, deməli belə dostlar. Alıq əlimizə bunu. Dava, indi bunu sürdük təsafaya. Ay, bilət, ilişdik burada. Deməli, bunu bura bıraxırıq, paltanı özümüz geyindik. Sığortanın biri oradadır, biri oradadır, biri də aşağıda olmalıdır. Nədir burada, nə var burada? Sığortanın biri buradadır. Haa, sonra bir deyik, yox, orada deyik. Aşağıda olmalıdır. Bunu mu görəm? Yox, bu kitabdır. Hayda, buranı göstərir bu. Haa, orada. Deməli belə. Ay, bir kimsə gəlir bura. İçgüdümüz bitdi.
kayıt noktasına yetkinleştirilir. İndi bura gələn baxan yuxarıda 2 nəfər var. Sonra bunu öldürəndən sonra hara qoya bilərik? Baxın bir ətrafa. Hə, gəlir bura. Gəlir. Ala görmür bəlkə. Aha bu da gəlir. Bu da eyni yerə. Şükür. Ay bile bu da geldi. Yukarıda kimse var mı? Bir nefer var yukarıda. Oy belə hava. Biri hardadır? Biri aşağıdadır deyəsən. Qılıq deyil. Ay bilet oradan gelecek. Ne var burada? Sana hala ki ihtiyacımız yoktur. Aa demek o buraya gelir. Əla, bunu da başına beləcə yardım. Əla, gəbər. İndi bir dəqiqə. Bu paltanı geyinim, mən sığortaları yavaş-yavaşlanmağa başlayayım. Bir dəqiqə. Sortanın biri aşağıdadır. Gel burada.
Qiyamətə gəlsin köllərimiz bitdi. Ala. Götürdük. Hə, Allah, sən də belə məhv oldun. Bu da belə. Ay da. Ala. Sığortanı götürdü, indi hara gedəcəyimizi bilmirəm. Oo. Qəşəng. Oho, həla. Canını da qutarmışdı gülləndə. Sığortalar yerləşdir. Məndə burda nə eləməliyik? Həla, lift açılmalıdır indi. Vohoo, bunu belə kəsdik. Aa, qız. Deyəsən, qızı xilas edəmiş. Sister Mary. Who? Who are you? Come on, what's the matter with you? I'm not here when you fight back. Come on, fight back, girl. Fight back. Hey, wait! I want to be in charge, too. Papa's little boy. You've been waving that little thing around. Gördüyünüz
I need to get CPs. Əlimizi qorxmaz, saldıya saldıya gedəcəyik, ha. Qızı görüm, harada saxlayırlar, ha, qız o tərəfə saxlayırlar. Gördüyünüz kimi tərtəmiz iş gördük. Bunda paltarını geyinirik. Sizə mən danışım bu paltar məsələsinə, paltar geyinmə məsələsinə. Əgər mən kinosuna baxmasınsa, agent 47, orada da paltar dəyişir Rusiyanın prezidentini qəbərdən yerdən. Ha, yəni dedim ki, Rusiyan prezidentinin qəbərdir, girir əsgər paltarına. Rusu da qoruyanların hamısı əsgər paltarında olur, bu da əsgərin birini öldürür, onun paltarını geyinir və gedir şey edir ona. Necə deyim, çəkir əsgəri dala, öldürürlə yəni. Aha, ha, öldürür, əsgərin paltarını geyinir, sonra bu prezidenti qoruyan moment və şey edir. Prezidenti götürür çəkir arxaya, o böyle insanları qırır və aparır prezidentin orada isə özü istanlığı çəkir. Veyt ortadan kaldırıldı. İndi görək. Deməli, belə dostlar, idmanın da bir bölümün daha sonuna gəldi. İzləyiniz üçün namızdan təşəkkür edirəm. Bəyənməyə kanalımda olmaq olunur. Mənim gələn bölümlərdə görüşəndək. Sağ olun, salamat qalın.